sizlərə bu torpağın yetişdirdiyi qəhrəman oğullarımızı tanıtmağa davam edirik. Onlardan biri də Gədəbəy rayonundan olan Həsənov Novruz Cümali oğludur. Novruz 1996-cı ildə Gədəbəy rayonunda dünyaya gəlib. Novruz gənc yaşlarından idmana həvəsi var idi. 6 yaşından cido ilə məşğul olmağa başlamışdı. 15-dən artıq medal və diplomları var idi. Bir çox yarışlara qatılıb və müxtəlif vaxtlarda medallarla və diplomlarla təltif edilib. 27 sentyabr 2020-ci il tarixində 2-ci Qarabağ müharibəsinin başlaması hər bir Azərbaycanlı oğlu kimi Həsənov Novruzu da qürurlandırdı. O vətənpərvərliyini bir daha sübut etdi. O 29 sentyabr könüllü olaraq cəbhəyə yollanır. Onu rahat buraxmayan torpaq həsrəti Qarabağa aparırdı. Bir çox ağır döyüşlərdə olmuş, şücaət göstərmişdir. İlk öncə Murovdağ uğrunda döyüşlərdə iştirak etmişdir. Daha sonra Füzulinin kəndlərinin alınmasında iştirak etmişdir. Novruz noyabrın 6-sında Şuşaya yola düşüb. Əlbəyxa döyüşlərdə 6 ermənini məhv edib, lakin ayağından və kürəyindən yaralanıb. Novruz Şuşa uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuşdur. 14 noyabr 2020-ci ildə Gədəbəy rayon Şəhidlər xiyabanında dəfn edilmişdir. Nə bizlər, nə də ki tarix sizin kimi qəhrəmanları unutmayacaq. Məzarın nurlu olsun, igid.